Yok. Benimle gitmeyecek bu dünya. Ben geçsem de neler, neler kalacak. Ağlayan da tapılacak, gülen de. Yine sevinç, yine keder kalacak. Azizliyar xonçasını, xonunu. Dünya her il değişecek donunu. Görmesem de ben zamanın sonunu. Yerde akar, göyde lengar kalacak. Kim yedise küreği tek, tuzu tek. Eriyecek o dağların buzu tek. Çox adamlar məliyecek buzu tek. Çox adamın yurdu mələr qalacaq. Dərd taşıdım, qəm yüklədim şələmə. Şeir yazdım, səsim düşdü aləmə. Ay Zəlim xan, ay Zəlim xan, yaxşı sarıl qələmə. Qalsa yenə bu nağmələr qalacaq. Qalsa yenə bu nağmələr qalacaq.